Büyük problemlerden biri biz onları yazıcılarla da görüşdürürük. En büyük problemlerden biri bədii ədəbiyyat tapmırlar öz dilimizdə və onların nümunə götürəcəyi Məlik Məmməddir. Mən aşağı yaşlı uşaqları deyirəm və cırtdandır ki, hansı ki düzgün şəkildə istiqamətləndirmir və Məlik Məmmədin qardaşa bir-birinə xəyanətindən danışır. Ona görə yenə deyirəm, burada problem böyükdür. Biz nə qədər çalışsaq da bunun yaxşı olar ki, yazıçılarımız da və yaxud da ki, elə, eğer müasir yoxdursa bədii ədəbiyyat, nümunə çəkdikləriniz çox gözəl əsərlərdir, mən oxumuşam. Ən azından onların çapını çoxaldıb, tanıtmaq olar ki, uşaqlar oxusunlar. Bir də yenə dünya görüşü çox önəmlidir. Çünki müzeyləri gəzdikdə və yaxud da teatrlara getdikdə uşaqlar özlərini tapırlar ki, mən məsəl üçün aktyor ola bilərəm, heç də hamısı universiteti bitirməli deyil, peşə məktəblərinə maraq yaranır. Və yaxud da... Bəli, bəli, ona görə... Dünya görüşü olmalı da seçim eləyə bilsin.